Və dünəndən bəri ölkə mətbuatında Dövlət Təhlükəsizliyi Xidmətinin daha bir rayonunun icra hakimiyyətinə qarşı əməliyyat keçirilməsi ilə bağlı xəbərlər yayıldı. Bugün həmin rayonunun imişli olduğu məlum oldu. Düzdür, hələ ki əməliyyatın təfərrüatları ilə bağlı Dövlət Təhlükəsizliyi Xidməti hansısa bir açıqlama verməyib, amma biz Bakupost və digər xəbər saytlarında yayılan məlumatlara istinad edərək məsələni diqqətdə saxlamışıq. Qeyd edim ki, məlumatlara əsasən İmişli rayonu icra hakimiyyətində keçirilən xüsusi əməliyyat zamanı rayon icra başçısı William Hacıyev saxlanılıb. Bəli, İmişli rayon icra hakimiyyətində keçirilən xüsusi əməliyyat zamanı rayon icra başçısı William Hacıyevlə yanaşı bir neçə vəzifəli şəxs də saxlanılıb. Bakupostun yaydığı xəbərə görə saxlanılanlar arasında icra başçısının birinci müavini Səfa Ağayev, başçının müavini Sosial-İqtisadi İnkişafın Təhlili və Proqnozlaşdırılması Şöbəsinin müdiri Hüseyin İbrahimov, digər müavin İctimai-Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Təranə Cabbarova, başçının köməkçisi Elman Qəhrəmanov, Hüquq Şöbəsinin müdiri Rahim Zayidov, rayonun Maliyyə Şöbəsinin və bir neçə digər idarələrin müdirləri saxlanılıb, bu şəxslərin hansının şübhəli şəxs qismində Bakıya gətirilməsi dəqiq bilinmir. Hazırda onların ifadələri alınır. Bundan əlavə icra başçısının qanunsuz əməllərindən zərər çəkən şəxslər də dindirilir. Yəni təqdim etdiyimiz xəbərlərdən görünür ki, İmişlidən heç arzu olunmaz xəbərlər gəlir. İndi biz 79 saylı İmişli Seçki Dairəsindən Milli Məclisə deputat seçilən Razi Nurullayevlə Skype bağlantısı quracağıq. Razi bəy, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Razi bəy, yəqin ki, siz də dinləyirdiniz və kütləvi informasiya vasitələrindən məlumatlar almışsınız. İmişlidə nə baş verir? Doğrusu, bu hadisəni eşidən zaman mən bugün parlamentin plenar iclasında idim və mənə bunu telefonda göstərdilər. Mən də hal-hazırda sizin kimi bunu mediadan izləyirəm. Bir-iki dost tanışlara və rayonda olan insanlara zəng edirəm. Onlardan müəyyən məlumat toplamağa çalışıram. Hələ ki, elə mənim bildiyim məlumat da sizin bildiyiniz məlumat qədərdir hal-hazırda. Razi bəy, biz təqdim elədik ki, zərər çəkənlər də dindirilirlər. Bununla bağlı hər hansı bir məlumat varmı sizə? Ümumiyyətlə, İmişlidə zərər çəkənlərdən sizə müraciət edənlər olubmu? Mən nəinki İmişlidən, Azərbaycanın müxtəlif yerlərindən çoxlu şikayət məktubları alıram. Hal-hazırda stolumun üzərində 100-dən çox şikayət məktubu var və bunların içərisində bir 10-15-i yalnız İmişlidən gələndir. Və mən deyim ki, İmişlidən mənə daxil olan şikayət məktublarına aidiyyatı üzrə mən rayon rəhbərliyinə göndərmişdim. Həm prokurorluqla əlaqəm olub, məhkəmə ilə əlaqəm olub, polis şöbəsi ilə əlaqəm olub və onlarla da mənim işgüzar münasibətlərim artıq yaranıb. Həm də icra başçısı ilə işgüzar münasibətlərim var idi. Və mən deyim ki, mənim qaldırdığım məsələlərlə də bağlı müəyyən məsələlər həll olunurdu və ona bir deyəm ki, etinasız yanaşırdılar, bu da baş vermirdi. Amma mən təbii ki, rayonda baş verənlərdən xəbərsizəm. Mən yeni seçilmiş deputatam və bizim ilk plenar iclasımızdan sonra da koronavirusla bağlı qadağalar tətbiq olundu və mənim rayona, bunun üçün də rayona getmədim və yalnız rayonla mənim demək əlaqələrim telefon vasitəsilə olub və koronavirusla bağlı məsələləri müzakirə edirdik. Amma təbii ki, İmişlidən gələn şikayətləri də araşdırırdım və aidiyyəti üzrə yönləndirmişəm. Təşəkkür edirik sizə, Razi bəy. Fikirlərinizi bizimlə bölüşdüyünüz üçün qeyd edim ki, bizimlə Skype bağlantısında Milli Məclisin üzvü Razi Nurullayev idi. Əslində, burada millət vəkillərinin üzərində də belə başa düşürəm ki, vəzifə düşür. Çünki oradakı vətəndaşlarla daha yaxından maraqlanıb, onların şikayətlərini də eşitmək lazımdır ki, bu faktlar bu qədər böyüyüb, belə bir həddə çatmasın. Bəli. Ölkə az İmişlinin həbs olunan icra başçısının əmlakının siyahısını dərc edib. Sizə həmin siyahı ilə tanış etmək istəyirik. Belə ki, Bakıda Həsən Əliyev küçəsində villa, Bakı sahil metrosu üzərindəki çox mərtəbəli binada 5 otaqlı mənzil, Bakı Nərimanov rayonu Sabit Rəhman küçəsi ev 45 ünvanında mənzil, Bakı Teymur Əliyev küçəsi Milyonerlər məhəlləsində qiyməti 25 milyon manat civarında olan villa, İmişli rayonunda Həsən Əliyev
Əliyev küçəsi ev 126 ünvanında mənzil, Gəncə şəhəri Yeni Gəncə küçəsi ev 53 ünvanında mənzil, Dubayda milyonluq biznes, Qazaxıstanda tikinti biznesi, İmişli, Daşkəsən, Gəncə, Göygöl rayonu və Bakıda müxtəlif ticarət obyektləri, torpaq sahələri, şadlıq evləri, mülkləri mövcuddur. Oğlu Məhəmməd Hacıyev, Nərimanov rayon prokurorluğunun əməkdaşı olub. Keçək William Hacıyevin oğlu Məhəmməd Hacıyevin avtomobil kolleksiyasına. 10PP369 dövlət nömrə nişanlı Bentley, eyni nömrə nişanlı Land Rover, 90AA369 dövlət nömrə nişanlı Mercedes S-Class, həmçinin son model Mercedes Gelandewagen. Çox zəngin bir siyahıdır həqiqətən də. Bəli, çox zəngin bir siyahıdır. Əslində, siyahının ucu bucağı da yoxdur. Yəni, az əvvəl siz ekranda da siyahları gördünüz. Bilmirəm, villasını mı deyim, bilmirəm, mənzilini mi deyim, bilmirəm, biznes obyektlərini mi deyim. Yəni, adi siz ekranlarda yəqin ki, gördünüz oğlunun avtomobil kolleksiyasını. Burada yer alan, kolleksiyada yer alan avtomobillərin adlarını bəlkə çoxları heç görməyib. Sadəcə olaraq adlarını eşidib. Hətta bir faktı da diqqətinizə çatdırın. Bir müddət kütləvi informasiya vasitələrində belə bir xəbər yayılmışdı. Sözü gedən şəxslə bağlı, yəni William Hacıyevlə bağlı belə bir məlumat var idi ki, İmişlidə şəkər zavodunda, yataqxanada, kirayədə yaşayır. Aylıq 124 manat kirayə haqqı ödəməklə yanaşır, yaşayır və bu açıqlama düzünü desəm, çox təəccübləndirdi. Yəni, ona görə təəccübləndirdi ki, görəsən, belə bir iddianı irəli sürmək, belə bir açıqlama verərkən William Hacıyev heç utanıb mı? Şəxsən, mən hazırda bu xəbəri indi təqdim edəndə utanıram. Yəni, utanıram ki, bu qədər ərzaq yardımına ehtiyacı olan şəxslər var və bu şəxslər hazırda ərzaq yardımının yolunu gözləyir, amma harınlamış məmurlar onların bu payına sahib çıxırlar. Əslində, emosiyalarıma görə sizdən üzr istəyirəm. Mən bir jurnalistəm və jurnalistin belə bir, daha doğrusu, öz hisslərini, öz ifadələrini işinə yansıtmamalıdır, göstərməməlidir və bu jurnalistikanın prinsipi də var ki, hiss olunmamalıdır. Və mən hazırda bilirəm ki, jurnalistikanın prinsipini pozuram. Yəni, çünki son günlər təqdim etdiyimiz bu icra məmurlarının özbaşınalığı xəbərləri həqiqətən də prinsiplərimi də pozmağa, prinsipləri də pozmağa vadar eləyir. Nə deyə bilərəm? Yəni, çoxdur, siyahı çoxdur. Əslində, burada bəlkə bu qədər emosional olmanın səbəbi ondan ibarətdir ki, ətrafında kifayət qədər yəni, bu yardıma ehtiyacı olan şəxslər var. Və bu şəxslər bilirəm ki, necə səbirsizliklə həmin ərzağın yolunu gözləyirlər. Düzdür, hazırda bəlkə bu mənim üçün axırıncı bir efir ola bilər. Çünki mən bu kanalın işçisiyəm və bu platformadan bu fikirləri çatdırıram və aydındır başa düşürəm ki, mənim bu fikirlərim rəhbərlik tərəfindən xoş qarşılanmaya bilər. Amma əgər mənim üçün belə bir fürsət düşübsə, belə bir imkan varsa, mən bu platformadan o şəxslərə, o harınlanmış məmurlara demək istəyirəm ki, haram olsun. Çünki bu qədər insanların belə bir çətin dövrdə, belə bir viruslu, bəlalı dövrdə həmin şəxslərin bir tikə çörəyinə göz dikirsin. Allah gözünüzü doydursun. Əgər toyunmasa belə, hazırda gedişat onu göstərir ki, gecdiz həbsdə doyacaq gözünüz. İnşallah, mən sənə başa düşürəm, bu siyahının qarşısında ümumiyyətlə susub qalmaq çox çətindir, emosiyalarımla görə də başa düşüləndir. Sən istəyirsən, biraz sakitləş, mən sözü gedən şəxslə bağlı xəbəri davam elətdirmək istəyirəm. William Hacıyev 1999-cu ildən icra hakimiyyəti sistemində çalışır. Əvvəlcə Gəncə Şəhər Nizami Rayon İcra Hakimiyyətində şöbə müdürü, sonra həmin rayonun icra başçısının müavini olub 2004-cü ildən bu yana, 16 ildən çox müddətdə isə 3 rayonda icra hakimiyyətinin başçısı kimi fəaliyyət göstərib. 2004-cü ildən 2006-cı ilədək Xanlar, indiki Göygöl, 2006-cı ildən 2012-ci ilədək Samux, həmin ildən indiyədək son 8 ildən çox müddətdə isə İmişli rayon icra hakimiyyətinin başçısı olub. Ümumiyyətlə, millət vəkili Zahid Oruç hesab edir ki, vəzifəli şəxslərin qanunsuz əməllərinə müharibə dövrünün qanunları ilə qiymət verilməlidir. Ona görə də biz hazırda Zahid Oruçla bir Skype bağlantısı edəcəyik. Ümumiyyətlə, soruşacaq Zahid müəllimdən ki, müharibə dövrünün qanunları deyiləndə nələr nəzərdə tutulur? Zahid müəllim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Zahid müəllim, söyləyərdiniz bizə, bu cür qanunsuz əməlləri olan şəxslər necə cəzalandırılmalıdır və müharibə dövrünün qanunları deyəndə nəyi nəzərdə tutursunuz? İş elə gətirib ki, mən sizin efirinizi biraz öncədən qoşulduğumuza görə izləyə bilirəm və
Hər ikinizin gənc olduğunu görürəm və ehtiramla yanaşıram. Doğrusu biraz öncəki digər aparıcının adını günah edərək yadda saxlamasam da, yalnız onu deyə bilərəm ki, sizin kanal özünün demokratikliyi ilə, fikir açıqlığı ilə fərqləndiyinə görə əminəm ki, hər hansı bir aparıcıya qarşı bu məsələlərdən söylədiyiniz çox açıqlıq və yəni obyektiv mövqelərə görə hər hansı sizə təsir olası deyil, əksinə məncə bu yalnız alqışlana bilər. İkincisi, müharibə dövrünün qanunları ifadəsi bu bir hüquqi termindir. Yalnız siyasi və yaxud bir mənəvi yanaşma və emosional ovqatdan irəli gələn ifadə deyil. Əslində bunu son əsrin, yəni 20-ci əsrin iki dünya müharibəsi və onunla paralel hüquq sistemi ərsəyə gətiribdir. Bir çoxları dərhal düşünə bilər ki, bu bəlkə totalitar quruluş olan SSRİ ilə bağlı olub. Əsla belə deyil. Yəni, müharibə qanunları dedikdə, adi dinç dövrdən fərqli olaraq cinayət qanunvericiliyi maddələrinə yanaşmada sərtlik, hüquqi sanksiyaların daha amansız olması və güzəşsiz olması nəzərdə tutulur və bu düzgün yanaşmadır. Ona görə yox ki, 2-ci Dünya müharibəsindən qalib çıxmaq üçün Stalin səhra məhkəmələri, hərbi tribunallar yaratmışdır. Əsla belə deyil, dünyanın onlarla ölkəsindən nümunələri göstərə bilərik. Və bugün parlamentdə mən məhz bu məsələdən bəhs eləməyə çalışdım. İkinci tərəfdən, yəni indi demokratiyanın əsas simvollarından olan Birləşmiş Ştatlarda Donald Trump özünün daxilişlər naziri və səhiyyə məsələlərinə baxan şəxslə birgə tribunaya çıxıb dedi ki, o Koreya müharibəsi və İraq müharibəsi zamanı Amerikanın həyata keçirdiyi yanaşmaları və qanunvericilik aktlarına irəli gələn tələbləri bugün hazır ki, bu bəşəri təhlükə qarşısında gündəmdə saxlayacaqdır. Yəni, müxtəlif infrastruktur, müxtəlif idarə etmə quruluşlarının ona tabi olmağa baxımındandır. Mövzudan yayınmaq istəmirəm, yəni Fransada da belədir. Bizim nəzərimizə görə Prezident İlham Əliyevin 2019-cu ildən daha geniş bir miqyasda həyata keçirdiyi və ona qədərki dövrdə məmur azgözlüyünə, tamahkırlığına, xəyanətinə daha dözümlü yanaşması fonunda əvəzində indi daha sərtliyini tətbiq etməsinə, hələ də bölgələrdə, ayrı-ayrı mərkəzi icra hakimiyyəti orqanlarında, yəni İlham Əliyevin bəlkə səbri sonsuzdur deyə düşünən adamlar bugün bu bəşəri təhlükə dövründə, hansı ki bu həm də müharibə ilə eyni yəni qəbildən qəbul olunur, bu zamanda da vətəndaşın malına, onun əmlakına, ona veriləcək kiçik bir azüqəyə təmas alırsa, sabahları Prezident İlham Əliyev tərəfindən 2-ci Qarabağ savaşı başlayacağı təqdirdə daha hansı nəticələr ola bilər? Çünki gördüyünüz kimi baş prokuroru təyin edərkən ölkə rəhbəri qeyd etdi ki, müxtəlif dünya liderləri pandemiyaya müharibə deyirlər və o bu fikrə razı olduğunu söylədi və dərhal da cənab prezident qeyd etdi ki, yaxşı bu adamlar digər şəraitlərdə özlərini necə aparacaqlar? Doğrusu indiki durumu fövqəladə hal kimi qəbul edənlər çoxdur və bu həqiqətdir. Lakin karantin rejimi ilə bağlı situasiya cinayət qanunvericiliyin bütün müddəalarında əksini tapmayıb və bu gerçəklikdir. Halbuki indi bugün danışılan o 308-ci maddə ki, Mahir Quliyevə, yəni bundan öncə biləsi var, rayon icra hökuməti rəhbəri olaraq vətəndaşın malına əl uzadan şəxsə qarşı tətbiq olunur. Müharibə dövrünün qanunu bu sanksiyanın ağırlaşdırıcı dərəcəsi demək olacaqdır. Yəni daha sadə, indi bilirəm ki, növbəti sualınız var, bizim də sərt reqlamentimiz mövcuddur. Xanım, mən istəyirəm sizə onu çatdıram ki, baxın, bu adamlar sabah 2-ci yəni Qarabağ müharibəsi dövründə təzədən yenə də ordunun tankına, topuna, ona göndərilən azuqəyə göz tikəcəklərsə, bu daha ağır fəsadlar törədə bilər. Mütləq ölkədə hərbi vəziyyət rejimi və ya müharibə elan olunmalıdır ki, biz o prizmadan baxaq. Əsla belə deyil. Mən məhz buna görə o məsələni gündəmə gətirmişəm. Doğrudur, nə imişli, nə biləsi var, birbaşa cəhbə xətti deyil. Ancaq biz bundan əvvəl də gördük, Akstafaya öz cinayət ünvanını dəyişən Nizaməddin Quliyev, orada isti kabinetdə vətəndaşın haqqını mənimsəyəndə Azərbaycan əsgəri, Azərbaycan zabiti səngərdə torpaqlarımızı qoruyurdu.
Deməli Nizaməddin Quliyev yaxud Mahir Quliyev bu adamlar o əskərin əli ilə qorunan torpağı məsələn Vaqif Abışov kimi sadə bir vətəndaşın hansı ki ölkə rəhbəri ona reaksiya verir. Cənab prezidentin köməkçisi hörmətli Anar Ələkbərov bütün özünün ən vacib işlərini bir kənara qoyaraq da fərdi bir insan taleyi ilə məşğul olur və indi artıq dəqiqləşib ki 116-dan çox sahibkarın torpaq sahələrini əlindən alıblar. Nə deməkdir bu? Bu yüzlərlə insanın dövlətdən narazı qalmasıdır. O biri yandan sahibkarlığa zərbə vurulmasıdır. O biri yandan haradasa işsizliyin yaranmağı üçün əsasdır. O biri yandan bölgələrin paytaxtdan asıldığının aradan qaldırılmağına mənfi təsir edir və s. Çox üzrlü sanki bir şey sizə. Geniş cavab verməli olur. Təşəkkür edirik sizə bizimlə fikirlərinizi ətraflı şəkildə bölüşdüyünüz üçün minnətdarı. Xatırladım ki, bizimlə Skype bağlantısında Milli Məclisin üzvü Zahid Oruç idi. Bəli, millətvəkili Zahid Oruç öz fikirlərini diqqətə çatdırdı və buna müharibə qanunları ilə qiymət verilməli dedi. Amma bir təklif də Siyavuş Novruzovdan, millətvəkili Siyavuş Novruzovdan gəldi. O bugün plenar iclasda bu vəziyyətlə bağlı, yəni icra hakimlərinin öz başınalığı ilə bağlı necə qiymət verilməlidir və kimlər də bu əməliyyatdan kənarda qalmamalıdır təkliflə çıxış edib izləyək. Görürük ki, bir rayonda bir başçı çatan kimin tutub insanların torpaqlarının əlindən alıbdır. İndi cənab prezident tapşırıq verib, bu məsələ həll olunur. Təbii ki, bu məhkəmə yolu ilə vaxtında həll olunsaydı, indi cənab prezidentə gəlib bu çatmazdı. Çünki vətəndaşın əmlakı əlindən alınır, məhkəmənin qərarı olmadı. Və bu da ədalətsizliyin ortaya çıxmasına gətirib çıxardır. Ədalət mühakiməsinin həyata keçirilən məhkəmə qalır qıraqda və rayona gedən bir rəhbər düşür ortaya, başlayır insanlara ki, şəhadətnamələrinizi gətirin, mən öz seyfimdə saxlayacaq. Mən hesab edirəm ki, o rayonlarda hüquq mühafizə orqanlarının rəhbərləri də məsuliyyət daşıyır. Ya yazıb indiyə qədər məlumat verməli idi, veribsə, niyə onların rəhbərləri təqdimatı prezidentə çatdırmıyor? Yazmayıbsa, onlar da icra başçısı ilə eyni vəziyyətdə günahlandırılmalıdır və cəzalandırılmalıdır. Efirimizdə yalnız imişli ilə bağlı qanunsuz əməllərdən danışmayacağıq. Daha 6 rayonda vəzifəli şəxslər barəsində cinayət işi başlanılıb. Baş prokurorluğun mətbuat xidmətinin məlumatına görə Lənkəran şəhər icra hakimiyyəti başçısının Nərimanabad qəsəbə inzibati ərazi dairəsi üzrə nümayəndəsi Rəfail Alışovun imkansız ailələrə göndərilən ərzaq paylarını özünün yaxın qohumlarına, o cümlədən kəndin imkanlı şəxslərinə paylamasına əsaslı şübhələr müəyyən olub. Yevlax şəhər icra hakimiyyəti başçısının Qara Məmmədli kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Mikail Əsədovun da eyni xarakterli qanun pozuntusuna yol verdiyi aşkarlanıb. Əslində, nə məsələ bununla yekunlaşır, nə də siyahı. Bundan başqa, Saatlı, Salyan və Daşkəsən rayon icra hakimiyyəti başçılarının inzibati ərazi dairələri üzrə nümayəndələrinin sərbəst hərəkət etmək istəyən şəxslərə qanunsuz arayışlar vermələrinə əsaslı şübhələr müəyyən edilib. Hacı Qabul rayon icra hakimiyyəti başçısının Navahı və Qarası üzrə nümayəndələrinin də eyni xarakterli qanun pozuntusuna yol verməsinə şübhələr üçün əsaslar müəyyən olub. Həmin şəxslər vəzifədən azad edilib və barələrində rayon prokurorluqlarında cinayət işi başlanılıb. Digər bir xəbərimiz isə özlərini Vergilər Nazirliyinin əməkdaşları kimi təqdim edən şəxslərin qanunsuz əməlləri barədədir. Daxil olan məlumatlar əsasında Dövlət Vergi Xidməti və Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi birgə təxirəsalınmaz əməliyyat axtarış tədbirləri keçirib. Araşdırma zamanı Dövlət Vergi Xidmətinin Bakı Şəhəri Kiçik Sahibkarlıqla İş Baş İdarəsinin Operativ Vergi Nəzarəti İdarəsinin əməkdaşları Azər Allahverdiyevin və Cahid Tahirovun qabaqçadan əlbir olaraq vətəndaşa məxsus Çörək sexinə gələrək bu il ərzində vergi yoxlamalarının keçirilməməsi müqabilində 6000 manat pul tələb etdiyi müəyyən olub. Hər iki vəzifəli şəxs həmin məbləğin bir qismini mayın 4-də rüşvət kimi alarkən cinayət başında yaxalanıb. Faktla bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanıb, istintaq əməliyyat tədbirləri davam etdirilir.